Sürücü sərnişini götürdükdən sonra maksimum hansı sürətlə hərəkətinə davam edə bilər? 50 km saat, 90 km saat, 60 km saat, 70 km saat. Cavab 3. 60 km saat sürətlə. Sərnişin 5.22 yaşayış məntəqəsinin başlanğıcı nişanından sonra dayanmışdı və yaşayış məntəqələrində isə maksimum sürət həddi 60 km saat götürülür. Sərnişin avtomobilə əyləşdikdən sonra avtomobilin sürəti 60 km saatdan artıq olmamalıdır. Gördüyünüz bu şəraitdə keçid ardıcıllığı hansı qaydada olacaq? Dairədə olduğu üçün birinci mavi avtomobil, sonra relsli nəqliyyat vasitəsi, daha sonra ağ rəngli mini avtomobili. Avtomobil hansı istiqamətə hərəkət edə bilər? Sola və geri, sola, düz və sola, düz, hamısına. Cavab 4. Yalnız düzünə. Şəkildən göründüyü kimi yolun sağında quraşdırılmış 1.19 iki tərəfli hərəkət xəbərdarlıq nişanı və 7.1.1 obyektə qədər məsafə əlavə məlumat nişanı quraşdırılmışdı. Bizə belə aydın olur ki, avtomobil 800 metrdən sonra iki tərəfli hərəkəti olan yola çıxış edəcəkdir və buradan da belə nəticəyə gəlmək olar ki, hal-hazırda avtomobil bir tərəfli yolda hərəkət edir. Bildiyiniz kimi, bir tərəfli yollarda sola, sol zolaqdan dönüş etmək olar, geriyə isə əsla dönmək olmaz. Çünki digər nəqliyyat vasitələrinə qarşı hərəkət etmiş olarıq. Hansı nəqliyyat vasitəsi səhv hərəkət edir? A, A və B, C, B və C, yalnız B. Cavab 3. C avtomobili.